Salam, dəyərli SNTV izləciləri, yaxın əyləşin. Sizimlə mən siyasi bloqer Orxan Ağayevəmdir. Bəli, Mirşahinin atasını, anasını tapmışam. Mirşahin Ağayev deyir ki, ata vətən mənim üçün prezidentdir, ana vətən isə mənim üçün Mehriban Əliyev adır. Ay Mirşahin Ağayev, ay əqidəsini, namusunu, qeyrətini, şərəfini bir dənə televiziyaya satan oğraş. Sən deyirsən ki, sənin vətənin Ana vətəni Mehriban Əliyevadır. Əcəba, səni bu ana vətənin, yəni Mehriban Əliyeva Putinə verir. Nə bilim, Belarusiyanın prezidenti Lukaşenkoya görə-görə gəzib. Bəs necə olur ki, sən ana vətəninə və işğal edir Putin, Lukaşenko. Buna səsinə niyə bildirmirsən? Ay oğraş. Oh, ha? Bizim bir dənə ana vətənimiz var. O da Azərbaycandır. Sənin kimi yaltaqlar əqdəsini 1 manata, 5 manata satan əqridə sizdər. Bəli, Mehriban Əliyevəyə, amma deyir, İlham Əliyevaya, Əliyevə, Əliyevə Papa deyir. Çünki sizin elə düz deyirsiz, Mamozdurdu, Papozdurdu. Çünki siz kimsəsiz kimin böyümüsüz. Siz vətən sevgisi nədir bilməmisiniz. Azərbaycan xalqını bu neçə vaxtlar aldatmısınız. Özünü aynada işləyəndə belə göstərirdi ki, səndən ağıllısı yoxdur. Amma indi bel göstərir sanki səndən şərəfsizi həyatda yoxdur. Həqiqətən də sən Azərbaycan jurnalistikasına bir ləkəsən və Azərbaycan jurnalistikasında sən qara jurnalist kimi tarixə düşmüsən və mir fahişə kimi ad qazanmısan. Bu adı sən həqiqətən də layiqincə təmsil edirsən. Paylaşın ki, oğraş Mirşahinə gedib mənim sözüm çatsın. Təşəkkür edirəm.